Salam, hər vaxtınız xeyirli, uğurlu olsun, dəyərli izləyicilərimiz, dəyərli müştərilərimiz. Yenə də gözəl evlərimizlə sizlərin qarşısındayıq. Demək, Masazır qəsəbəsində hörmətli izləyicilərimiz əla bir yerdə, yüksək, təmiz havası olan bir ərazidə qəşəng bir villamız satışdadır. Ümumi 15 sotdadır. 9 sot gördüyünüz kimi həyətyanı sahəsi və 6 sotda darvazanın çöl hissəsindədir. İrəliləyən dəqiqələrdə də onu da nəzərinizə çatdıracağıq. Evimizin hər bir şəraiti var. Baseyni, hovuzu, bağı, bağçası. 2 plus 1, yəni 2 mərtəbə plus mansardan ibarətdir. 6 otaqdır, şəxsi tikili gördüyünüz kimi beton monolitli qoşa daşlı çıxarış qubca. Hər bir şey nəzərdə alınıb burada. Yəni bağ sahəsini rahat gəzmək üçün gedir. Daşlar döşənilib. Hal-hazırda bibəri, pomidoru, badımcanı, dekorativ ağacları, gülü, çiçəyi və ən önəmlisi də qəşəng belə bir möhkəm qala kimi bir ev. 9 sotdur burada. Yəni bu hissədən birinci çəkiliş etdim. Evin bu hissəsini görəsiniz. Gördüyünüz kimi 2 mərtəbə plus mansar. Yəni mansarı saymasaq 6 otaqdan ibarətdir. 3 sanuzel sanitar qovşağı var. Evimiz iki variantda satılır, həm əşyalı, həm əşyasız. Ümumi məbləği də irəliləyən dəqiqələrdə nəzərinizə çatdıracağam. Hörmətli izləyicilərimiz, bu hissəyə keçək. Yəni evimizin iki giriş hissəsi var. Həm əl qapısı, həm darvazası. Qəşəng belə bir bulağı. Bu da evimizin bu hissədən görünüşüdür. Qəşəng ağla ilə də tüylər işlənilib. Belə bir dənə də çəkək. Dörd pövrəmə də rahat fırlanmaq olur. Burada yay mətbəxi kimi, yəni biraz dəyişiklik edə bilərsiniz. İstifadə üçün də yararlıdır. Su işığı qazda çəkilib. Keçək indi darvazanın çöl hissəsinə də. Demək dəyərli izləyicilərimiz, bu da evimizin çöl hissəsidir. Yəni dediyimiz 6 sotda. Qəşəng Duz gölünə də panoramadır. Təmiz hava hal-hazırda da yəni qəşəng bir sərin külək əsir. Burada da görürsünüz, hər şey nəzərdə alınıb. Yəni müxtəlif növ meyvə ağacları, göyərtisi, ümumiyyətlə də yəni qəşəng bütün mövsümə də uyğun bir evdir. Ümumi gördüyünüz kimi 6 sot burada. Baxın bu hissədən çöldə və evə də daxil olduqda da bu evimizdə ümumi 9 sotda inşa edilib. Sənəd çıxarış qubca paket sənəd. Keçək evimizin daxilinə. Daxil oluruq evimizə, maşallah. Qəşəng geniş dəhlizi, parket döşəməsi və sağdan başlayaq salonumuzu çəkək. Gözəl, möhtəşəm, maşallah. Yəni birinci mərtəbənin çəkilişində, hörmətli izləyicilərimiz, gördüyünüz ki, sağda girəndə salon, solda mətbəx, bahalı əşyalar, bahalı mebellər zaten də görünür. Tək elə bunun üstünün qiyməti bilirsiniz ki, yəni ümumiyyətlə burada hamısı şəxsi istifadə üçün vaxtında yəni alınıb, yığılıb. Hamısı da bahalı materiallar və keçirik qarşıya yenə sola. Sanuzel sanitar qovşaqları ayrıdır. Yenə də belə bir də qəşəng geniş tamaşaxanası, istəsəz istifadə edə bilərsiniz. Duş hamamı və burada da yenə bir variant var. Yəni sanuzel sanitar qovşaqları ayrılıqdadır. Bu böyük üstünlükdür. Hətta üstdə də var. Demək gəlirik pilləkəni, burada da qəşəng oturmaq üçün yer və bir otağımız da buradadır. Bütün otaqlarda doludur. İstəyən əşya ilə də ala bilər, əşyasız da ala bilər. Ümumi 280 min manatla satışdadır. Yəni əşya üçün də əlavə ödəniş edərsəniz, ya da istəməsəz öz şəxsi əşyalarınızı alıb gətirib belə yerləşdirə bilərsiniz. Ümumi olaraq biz virtual bir qiymət dedik. Yəni həqiqətən də bugünkü gün bazar qiymətindən aşağı təklif olunur. Yəni nəzərə alsaq ümumi 15 sotdur. Qalxdıq ikinci mərtəbəyə. 4 otaq mərhələli, hamısı da dəhlizə açılır. Bütün otaqlarda dolu. Və yəni belə bir otağın da burada da yenə ikinci mərtəbənin özünün sanuzel sanitar qovşağı var və genişdir. Heç aşağı düşmədən. Bu bizim birinci otağımız. İkinci otağımız. Buradan da üstünlüklər necədir? O qapılar balkona çıxışdır. Üstdən mansardı təmirsizdir. Amma aşağı hissədə bütün otaqlar. Üçüncü otağımız və gəldik sonuncu dördüncü otağımıza. Mansard xaric 6 otaq. Sənəd çıxarış Kubca Masazır qəsəbəsində Qurtuluşun üstü yarım üstəsinə düşür. 280 ümumi məbləğ start məbləğdir. Yenə də reallıq əsnasında, yəni endirim gözlənilir. Baxın, dəyərləndirin. Gözəl ev. Belə bir evi istəyənlər buyurun diqqətlə qulaq asın, yaxından əyləşin. İpoteka da tam uyğundur. Buyurun müraciət edə bilərsiniz. Sağ olun, sağlıqla qalın.